YouTube kanalımıza abone olun. Sabahın hava proqnozu açıqlanıb. Yeni Avaz.com xəbər verir ki, oktyabrın 21-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Şimal-qərb gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 11-13 dərəcə, isti gündüz 15-17 dərəcə isti olacaq. Bakıda gecə 11-13 dərəcə, isti gündüz 15-17 dərəcə isti olacaq. Atmosfer təzyiqi 763 mm civə sütunundan 771 mm civə sütununa yüksələcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir yağış yağacağı gözlənir. Ayrı-ayrı yerlərdə leysan xarakterli dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gündüz əksər rayonlarda yağıntılar tədricən kəsiləcək. Bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 10-14 dərəcə isti, gündüz 15-18 dərəcə isti, dağlarda gecə 1 dərəcə şaxtadan 3 dərəcədək isti, gündüz 3-6 dərəcə isti olacaq.